Salam herkese. Demek kurikulum sınav ilmiyle devam edirik. Demek ki bu sınavın içerisinde bazı suallar sertifikasiyaya düşmüş suallardı. Ben bunları məqsədli şekilde təqdim etmişim ki size bunun vasitəsilə hem de sual tipleriyle tanış olasınız. Qəbulda da belə suallar gözlənilir. Verilən məqsədlərdən başlayıb birinci sualdan. Vermiş məqsədlərə uyğun müvafiq üsulları müəyyən edin. Üsul 1. Sinkvein demək ki karusel, Venn diagramı və Fryer modelinə bağlı olan bir uyğunlaşdırma testidir. Əsas fikri bir neçə qısa lakonik ifadə etmək. Əsas fikri bir neçə sözlə qısa lakonik şəkildə ifadə etməyə imkan verir Sinkvein. Birgə öyrənmə və yoldaş qiymətləndirməni təmin edir karusel. Sözün təhlilini aparmaq, söz ehtiyatını zənginləşdirmək, söz ehtiyatı yaratmaq və bu ifadələr Fryer modelə uyğundur. Verbal lingvistik intellekt tipinə də uyğunlaşır. Təhlil etmə, müqayisə etmə, nəticə çıxarmaq kimi bacarıqları formalaşdıra bilir. Burada cavabımız olacaq Euler-Venn diagramı. Demək ki, burada oldu 1A, 2B, 3D, 4C variantı. Burada demək ki, doğru fikrimiz nə oldu? C variantı. Olacaq 1A, 2B, 3D, 4C. 1C variantı oldu. 2. Cədvəldəki uyğunluğu müəyyənləşdirin. Təfəkkürlə bağlı. Bu sual sertifikasiyada istifadə olunan sualdır. Olduğu kimi imtihanda istifadə olunubdur. Burada bizdən fəaliyyət və onun formalaşdırdığı təfəkkürü soruşur. Və qarşılarında da təfəkkürün növlərini uyğunlaşdırmalıyıq. Amma burada gəlin bir şey diqqət eləyək. Ən azından təfəkkürün növlərini biz bilirik. Məntiq, tənqidi və yaradıcı təfəkkür olaraq məlumatımız var. Və burada da məsələ ondan ibarətdir ki, təfəkkürün növlərindən. Məntiqi təfəkkür, tənqidi təfəkkür, yaradıcı təfəkkür təfəkkürün növləridir. Yəni təfəkkürün deduktiv, ardıcıl, analoji deyə təfəkkür növləri yoxdur. Ən azından belə də bu məntiqlə də getmək olar. Ona görə 2 4 5 cavab çıxar. Amma gəlin analiz eləyək variantları. Qoyulmuş məqsədə görə addımları müəyyənləşdirir. Bu arzul düşünmədir, amma deduktivlik burada bir şey yoxdur. Addım düşünmək arzul düşünmədir. Sadə problemin səbəbini və həll yolunu müəyyənləşdirmək. Məsələn, işıqlar sönübdür, niyə ola bilər və necə həll etmək olar? Telefon sönübdür, problemin səbəbi nə ola bilər və bunu necə həll etmək olar? Məntiqi düşünmədir, var bu. Müxtəlif məkan və zamanda baş verən hadisələri arasında oxşarlığı müəyyənləşdirir və nümunələrlə əsaslandırırsa, nümunələr gətirmək məntiqi təfəkkür, eyni zamanda da oxşarlıq tapmaq da analojidir. Burada tənqid təfəkkürlü bir şey tapa bilmirik, ona görə üçü də çıxırıq variantlardan. Sonra problemin yaranmasına çevik dəyişiklik edir və problemin səmərəli şəkildə həll eləyir. Çevik dəyişiklik eləyir və problemin səmərəli şəkildə həll eləyir deyirsə, deməli burada çeviklik nümayiş elətdirmək, tez bir zamanda bunu həyata keçirmək deyirsə, şagirdin obyektivliyidir. Obyektiv yanaşma isə tənqid təfəkkürdə var. 5. Araşdırma aparır. Mövcud həll yollarından bir neçəsini tapır. Bu araşdırma aparır, həll yolları tapır. Həll yolları tapırsa, demək ki, yeni ideyalar, yeni fikirlər formalaşdırır özündə. Yeni həll yolları müəyyənləşdirir və bununla da bunlardan bir neçəsindən səmərəli şəkildə istifadə edərək problemi həll etmiş olur. Doğru cavabımız oldu 2, 4, 5 ikinci sualda. Sonra baxırıq üçüncü suala. Üçüncü sualımız belə deyək də situasiya tipli olaraq təfəkkürün növləri ilə bağlı, təfəkkürdə deduksiya ilə bağlıdır. Vurğulayır ki, lirik əsərlərdə his və emosiyalar ön plana çəkilir. Yəni his və emosiyalar ön planda olur. Hüseyn Arif'in Analar şeiri də lirik növdədir. Deməli əsərdə his və emosiyalar ön plana çəkilibdir. Demək ki, bundan belə ümumiləşdirdik ki, lirik əsərlərdə his emosiyalar ön planda olur və Hüseyn Arif'in Analar şeiri də lirik növdədir. Deməli, əsərdə his və emosiyalar ön planda olur. Yəni, bu mühakimə ümumidən xüsusiyyə mühakimədir. Çünki lirik əsərlərin xüsusiyyətini vurğuluyor və ona bir nümunə verir. Nümunə də bir xüsusi nümunədir və onun əsasında da bir konkret nəticə çıxardırıq. Varsa bu, ümumidən xüsusiyyə düşünməsidir, deduktivdir. Piaget cəhətdən baxası olsaq, cavabımız nə olacaq? Formal əməli mərhələ.
Dördüncü suala nəzər yetirək. Müəllim şagirdin bilik və bacarıqlarını zənginləşdirmək üçün onlara araşdırma tapşırığı verir. Bunun üçün müxtəlif mənbələrlə təmin edir. Bu situasiya haqqında hansı fikir doğrudur? Bu gördüyümüz kimi şagirdlərin bilik bacarığını zənginləşdirmək üçün onlara araşdırma tapşırığı təqdim edirsə, bunun üçün onlara müxtəlif mənbələr verirsə, o zaman müəllim burada şagirdləri mənbələrlə təmin eləmiş sayılır. Mənbələrlə tanış eləməkdə, təmin eləməkdə görə nəyə uyğun gələr? Müəllim şagirdə rəqəmsal savadlıq səriştəsini formalaşdırır, şəxsiyyət yönümlü pedagoji tələbini reallaşdırır, adiyyatı yoxdur. Müəllim şagirdə informasiya savadlığı səriştəsini formalaşdırır, düzdür, mənbələr verərək, həm də fasilitatorun məlumatla təmin etmək rolunu yerinə yetirir. Həqiqətən bu doğru fikirdir, çünki məlumatla təmin edən rolunda şagirdlərə mənbələr vermək, şagirdləri yönətmək, şagirdlərə bir növ desək ki, elmin, texnologiyanın yenilikləri ilə tanış eləmək, bunların hər biri öz əksini tapıb da harda. Məhz fasilitatorun məlumatla təmin edən rolunda cavab B variantıdır burada. C-yə nəzər yetirək burada. Görək C-də nə deyir? C-də demək ki, bildirir ki, demək ki, C-də bildirilir ki, müəllim şagirdin əməkdaşlıq səriştəsini və şəxslərarası intellektini formalaşdırır. Aidiyyatı yoxdur burada. Müəllim şagirdə şəxslərarası intellekti formalaşdırır. Bunda adiyyatı yoxdur. Yenə də cavab doğrulacaq. Burada B variantı yalnız. Gəldik 5-ci suala. 5-ci suala sizə səhv yazılır, amma diqqət eləyək. Fərqli qabiliyyətlərə malik şagirdlərin ehtiyaclarını ödəmək üçün istifadə edilə biləcək xüsusi texnikalar ilə bağlı danışan uğur bir məqamda səhvə yol verir. Yəni bu səhv nədən ibarətdir görək. Adı yazıb differensiyasiyaya keçid birbaşa olmalıdır. Bu səhv fikirdir. Ümumiyyətlə, bu qısaca bu situasiya demək istəyir ki, şagird müxtəlifliyi olan mühitdə verilənlərdən biri səhvdir. Differensiyasiyaya keçid birbaşa olmalıdır, deyir. Differensiyasiyaya keçid birbaşa olmalıdır. Fikri necə fikirdir? Səhv fikirdir. Niyə görə səhv fikirdir? Çünki şagirdləri biz tanımalıyıq, onların potensiallarını öyrənməliyik, maraqlarını, öyrənmə tərzlərini və s. bunları öyrənməliyik. Daha sonra onlara uyğun dərsi qurmalıyıq. Yəni, birbaşa keçid olmalıdır fikri səhv fikir olacaq onda. Şagirdin öyrənmə tərzini nəzər alarsan, onu seçimlə təmin eləyərsən, hər hansı bir yeni meyarla, hamısını eyni meyarla yox, fərqli meyarlarla qiymətləndirərsən. Burada deyək, hər kəsi eyni meyarla qiymətləndirməyin. Sonra sağlam öyrədici, dəstəkləyici mühit yaradın. Demək ki, bu fikirdir. Doğru fikirdir, doğru fikirdir. Demək ki, cavabımız olacaq burada hansı fikir? A variantı. Niyə? Çünki differensiyasiyaya keçid birbaşa olmalıdır fikri səhvdir. Şagirdləri tanıyıb, onları araşdırıb, onları öyrənib, ondan sonra differensiallığı təmin etmək daha uğurlu addım olar. Sonra 6-cı sual. Vasif 4N1KH üsulu haqqında onun üstünlüyündən danışır. Deməli, o aşağıdakı fikirlərdən hansını düzgün söyləməyib. Elə bil ki, demək istəyir ki, 4N1KH üsuluna aid olmayan fikri göstərir. Metod yaradıcı düşüncəni inkişaf elətdirir. Dinləyib anlama, problem əll etmə, sonra xuyub anlama bacarığını, layihələrin hazırlanmasında istifadə oluna bilər. Yeni ideyalar, yeni fikirlərin tapılmasına imkan yaradan bir metoddur. Nə? Məhz 4N1KH Kipling metodu da deyirik biz buna. Burada cavab nə görəcəkdir? Çünki deyir ki, hazırlıq və qərar vermə mərhələsində əhəmiyyətlidir. Məhz belə təqdim olunur bizə. Burada yazıb ki, yalnız qərar vermə mərhələsində əhəmiyyətlidir. Ona görə də səhv fikrimiz eləməz. Nədir? C variantı oldu. Sonra keçdik 8-7 suala. Bu sual sertifikasiya ibtidailərdə düşmüş sualdır. Yəni mənə deyilmişdi. Sadəcə bu digərlərinə fərqli olaraq niyə işarələməmişəm bunu? Dəqiq qeyri-müəyyəndir də belə deyək ki, tam ola bilər ki, olduğu bu cümlə olmuyubdur, amma məzmun eyni olubdur, demək olar, oxşarlıq eyni olubdur. Müəllim şagirdə həyat bilgisi dərsi ilə bağlı layihə hazırlamağı tapşırır. Müəllim şagirdə layihə hazırlamağı tapşırırsa, müstəqil şəkildə, şagird bunu həyati nümunələrlə zənginləşdirərək orada nə verə bilər? Həyati nümunələrlə zənginləşdirərək həyati nümunələrlə deməli zənginləşdirərək həyat belə deyək də, əlaqələndirib bir layihə hazırlayacaq. Amma eyni zamanda şagird təbii ki
Bu layihəni hazırlayan zaman layihə əsaslı təlimdə də qeyd olunduğu kimi layihədə digər fənlərlə əlaqələndirmələr geniş şəkildə ola bilər. Ona görə burada olacaq fənlər arası və eyni zamanda nə? Fənlər arası və eyni zamanda fən üstü inteqrasiya. Həm də belə bir şeydir yadınızda saxlayın da müəllimlər fənlər arası ilə fən üstü daha çox uyğunlaşır. Niyə? Çünki ikisinin də konsepti genişdir. Fən daxili yalnız bir fən çərçivəsindədir deyə bizim düşüncəmizi biraz çərçivələndirə bilər, yəni biraz kısıtlaya bilər. Amma fən üstü və fənlər arası ilə arada olanda daha geniş konsepsiyaları araşdırmaq imkan verir. Əlaqələndirmə imkan verir. Ona görə layihələrin hazırlanması ümumiyyətlə bu tipli suallarda əsasən həyati nümunə fən üstü ilə fənlər arası daha çox uyğunlaşır. Nəinki fən daxili. Cavab qısacası burada oldu 7-də E variantı. Sonra 8. Verilən mətndən ən səmərəli olan məlumatları müəyyənləşdirin. Verilən tapşırıq idrak taksonomiyasının hansı səviyyəsinə və biliyin hansı növünə gəlir? Verilmiş tapşırıq demək ki, ən səmərəli yolu müəyyənləşdirməkdən danışırıqsa biz burada ən səmərəli yol, ən yaxşı yolu müəyyənləşdirmək deyirsə, bu təhlil etmək mərhələsidir. Təhlil etmək mərhələsinin də əlaqədə olduğu bilik burada olacaq. Konseptual bilik. Cavab oldu B variantı. 9. Biri təhsil verənin vəzifəsi deyil. Təhsil alanların vəzifəsi deyil. Əgər təhsil alanın vəzifəsi deyil deyə birdən sual soruşursa, demək ki, biz burada hüquq axtara bilərik. Bir də ki, başqalarının nələrini axtara bilərik, hüquqlarını axtara bilərik. Başqalarının hüquqlarını axtarsaq və yaxud da ki, başqalarının vəzifələrini axtarsaq, tapa bilərik. Əsas odur, təhsil alanının vəzifəsi olmasın. Dövlət təhsil standartlarına uyğun bilik bacarıq vərdişləri yiyələnmək təhsil alanının vəzifəsidir. Verilən tapşırıqlar vaxtı-vaxtında və keyfiyyətlə yerinə yetirmək təhsil alanının vəzifəsidir. Sonra daxili intizam qaydalarını, yəni məktəbin daxili intizam qaydalarını əməl etmək bu da vəzifədir. İnsan hüquqlarına zidd hərəkətlərdən müdafiə olunmaq bu da təhsil alanının vəzifələrinə aiddir. Bir də ki, sağlam həyat tərzi sürmək. Sağlam həyat tərzi sürmək də yenə də nəyə aiddir? Təhsil alanının daha doğrusu D variantı müdafiə olunmaq hüquqdur. Sağlam həyat tərzi keçirmək isə vəzifədir. Ona görə cavabımız burada D variantı oldu. Təhsil alanının hüquqlarına aid olmayan, vəzifəsinə aid olmayan fikir məhz D-dədir. Çünki D onun nəyi ilə bağlıdır? Vəzifəsi yox, hüququ ilə bağlıdır. 10-cu suala nəzər yetirək. Avropada təhsil alan ümid yay tətilində Azərbaycana qayıdır və dostları ilə söhbət edir və ümid deyir ki, Avropada insanlar polisin görməyinin imkansız olduğu yerlərdə belə neynirlər? Maşını saxlayırlar da, yəni qırmızı işıqda saxlayır həmişə. Yəni polis orada oldu və ya olmadı. Bunlar üçün əsas məsələ qanunlar önəmlidir və qanunlara əməl edirlər. Dostu Kamran isə məncə polis görmürsə, qırmızı işıqda dayanmaq lazım deyil, deyir. Demək ki, məncə polis görmürsə, deməli qırmızı işıqda dayanmaq lazım deyil. Belə fikirləşir. Mənəvi inkişaf nəzəriyyəsinə görə Kamran hansı mərhələdə hesab olunur? Burada Kamranın düşüncəsinə görə polis görürsə, daha doğrusu polis demək ki, bu vəziyyəti görürsə, polis bundan xəbərdardırsa, onda saxlaya bilərsən. Polis görmürsə, xəbərdar deyilsə, demək sürüb getməlisən. Deməli, bu adam nə zaman qaydalara əməl edir? Polis olanda. Niyə? Çünki qorxur. Hə, demək ki, burada Kamranın düşüncəsi itaət və cəzadır. Ümidin düşüncəsini bizdən soruşsun. O, səlahiyyət və sosial nizamı qorumadır. Cavab C-dir burada. 11. Divekə görə qapalı düşüncə tərzinə malik olan cavabı seçin. Deyir, yenə iş münasibətlərindən uğursuz cavab aldım. Mən çox bacarıqsızam. Qapalı düşüncədir. Bizə də lazımdır ki, qapalı düşüncəyə aid olmasın. Hüquqşünas olmağı çox istəyirdim. Amma üçüncü qrup fənni çətin gəldiyi üçün birinci qrup hazırlaşdım. Bu da qapalı düşüncədir. Tapşırıq edə bilmirəmsə, istifadə etdiyim metodu dəyişməyim lazımdır. Hə, bu qapalı yox, bu açıq düşüncəyə aiddir. Gəl bütün fənlərdən 5 alır. O, məndən çox ağıllı
ağıllıdır. Ona görə də uğurlu nəticələr əldə edir. Bu, başqasına müqayisə edir, özünü ağılsız sayırsa, demək qapalı düşüncə tərzinə sahibdir. Edilir ki, sən kimya və fizikadan zəifsən, ən yaxşı humanitar fənlərdə olduğu qruplara hazırlaş. Bu düşüncə deyən də qapalı düşüncəyə aiddir. Demək ki, burada cavabımız oldu. C variantı niyə? Çünki C variantı aiddir nəyə? Açıq düşüncəyə. Sual 11 və 12 daha doğrusu. Aşağıda göstərilən ifadələri nəzəriyyələrə uyğunlaşdırır. Hər əsnə uyğun bir nümunə müəyyənləşdirməliyik biz. Baxırıq. Deyir ki, uşaqlar heç kimin yardımı olmadan özləri öyrənməyə çalışır. Bu, Piaget nəzəriyyəsidir. 1A. Naturalistik zəkiyə sahib şagirdlər heyvan haqlarının müdafiəsinə əsaslıq göstərilir. Bu oldu Gardner. 4B. Deməli, 1A, 4-də B-dir. Sonra deyir ki, sən dəqiq fənlərdən zəifsən kimi ifadələri işlətmək uşaqların öyrənmə motivasiyasını yox edə bilər. Bu, Carol Dweck nəzəriyyəsinə aiddir. Demək ki, 2-yə uyğun gəldi. C. Bir də ki, şagirdlər müəllim və yoldaşlarının dəstəyi ilə çətinlik çəkdikləri tapşırıqları öyrənməyə çalışırlarsa, bu da olacaq nə? Bu da olacaq Vygotskinin sosial inkişaf nəzəriyyəsi. Deməli, 1A, 2C, 3A, D, 4A də B variantı oldu. Cavab olacaq C variantı 12-də. Sual 13. Aşağıdakı fikirlərdən hansı Vygotskinin sosial inkişaf nəzəriyyəsinə aiddir? Şagirdin məntiqi tapşırıqlar həll etməyi sevməsi onun məntiqi intellektinin daha da inkişaf etdiyini göstərir. Vygotskinin aidiyyatı var. İntellekt tipləri ilə bağlı olan nəzəriyyə Gardnerdir. Şagirdin problemləri müstəqil şəkildə həll etməsi öyrənməyə müsbət təsir edir. Müstəqil işləmə Piagetdədir, Vygotskidə deyil. Şagirdin emosional zəkasının, emosional zəkə nəzəriyyəsi də Daniel Goleman nəzəriyyəsindədir, aidiyyatı yoxdur. Şagirdlərin davranışının müsbət istiqamətdə dəyişməsi mümkündür. Bəli, təbii ki, mümkündür, doğrudur. Sosial münasibətlər şagirdin zeyni inkişafına əsas rola malikdir. Sosial inkişaf nəzəriyyəsindən danışırıqsa, təbii ki, cavabımız da burada E variantı olacaq. 14-cü sualda sertifikasiya sualıdır. Baxırıq, Hüseyin Cavidin İblis faciəsini yazmaqda məqsədi nədir? Bu qeydi belə götürə bilərsiniz ki, müəllifin mövqeyini müəyyənləşdirmək, müəllifin nə dediyini müəyyənləşdirmək, müəllif nə demək istəyir, nə çatdırmaq istəyir, fikri nədir, müəllif hansı mövqeyini ortaya qoyubdur deyirsə, demək ki, cavab nə olacaq burada? Cavab olacaq. Məhz təhlil etmək, çünki təhlil mərhələsidir, müəllif mövqeyini müəyyənləşdirmək və bilimimizin növü də konseptualdır. Cavab olacaq 14-də B variantı. Bu sual maraqlı və rahat sualdır. Buna diqqətli oluruq. Sonra gəldik 15-ə. 15-ci sual biraz çaşdırıcı ola bilər. Deyir, Ölülər əsərində Şeyx Nəsrullah və onu ifşa edən Kefli İskəndər obrazları arasında olan dramatik çəkişmələrdə müəllifin mövqeyinə münasibətin əsaslandırır. Tapşırığı bulumda nəyə, bilin növündə nəyə uyğun gəlir? Burada diqqət eləsək görərik ki, mən demirəm ki, müəllifin mövqeyini müəyyənləşdir, müəllifin mövqeyini əsaslandır və yaxud da müəllifin mövqeyini denən. Belə olsa onlarda təhlil. Amma burada deyir, müəllifin mövqeyinə münasibətin əsaslandır. Yəni, sən nə düşünürsən müəllifin mövqeyi haqqında deyirsə, cavabımız orada artıq təhlil yox, dəyərləndirmək mərhələsi olacaq 15-də C-dir. Sual 16. Uyğunluğu müəyyən edin. Goleman, Kahlberg və Vygotski nəzəriyyələri. Bu nəzəriyyənin özünü tənzimləmə, motivasiya, empatiya və sosial bacarıqlar, yaradıcılıq, əzmkarlıq, motivasiya kimi xüsusiyyətləri var. Bu, Goleman nəzəriyyəsidir. Sosial bacarıqlar, məsələn, burada özünü göstərir. Sonra deyir ki, bu nəzəriyyədə sosial münasibətlər zeyni inkişafın əsasını təşkil edir. Vygotski də bəyək bunu vurgulamışdıq. 3B-dir. Bu nəzəriyyənin əsas yüksək səviyyəsində bütün insanlar çata bilmir. Yəni, Kahlberg-ə görə ən yüksək pik mərhələ nədir? Mənəvi inkişafın ən yüksəyi demək ki, bu mənəvi inkişafın ən yüksək mərhələsi universal etik prinsiplərdir. Ora hər kəs çatmaya da bilər də. Deməli, oldu nə? 1. A variantıdır. 1. A variantıdır. 2. Oldu. C variantı, 3-ə də uyğun gəldi, B variantı. Deməli, 1A, 2C, 1A, 2C, 3-ə də B variantı, E variantı doğru cavabımızdır. Sonra gəldik 17-ci sual.
Bu da sertifikasiya düşmüş sualdır. Gəlin nəzər yetirək, görək burada necə olacaq. Son zamanlar müəllim müşahidə edir ki, şagirdin əhval ruhiyyəsi aşağıdır. Dərsə maraq göstərmir. Buna görə müəllim onunla fərdi şəkildə danışır, dostları, valideynləri ilə söhbət edir və yaranan problemin səbəbini müəyyənləşdirir. Daha sonra şagirdə psixoloji və emosional dəstək nümayiş etdirir. Problemin bu şəkildə həll olunması müəllim haqqında hansı informasiyanı verir? Baxın, burada nəyə diqqət etmək lazımdır? Uşağın əhval rüyası aşağı, eyni zamanda da dərsə də maraq göstərmirsə, deməli bu uşaq bir problemi vardır, əlbəttə ki. Biz onu mühakimə etmək əvəzinə nə etməliyik? Obyektiv yanaşan, düzgün yanaşan müəllim, məsələn, vəziyyəti dərk edən müəllim, belə deyək, nə edir? Düzgün analiz eləyər, düzgün şəkildə vəziyyəti qiymətləndirər, və bu düzgün şəkildə qiymətləndirəndən sonra fikirləşər ki, hə, mən bunu özündən söhbət eləyim, səbəbini öyrənim, sonra sinif yoldaşlarından öyrənim, sonra valideynlə maraqlanım və öyrənir, müəllim tapır, problemi müəyyənləşdirir və uşaqlara psixoloji və emosional dəstək nümayiş etdirir, həmin o problem olan şagirdə. Və bu vəziyyətdə müəllim problemi həll eləmiş olur və bu zaman müəllim haqqında nə deyə bilərik? Müəllim haqqında E variantındakı fikri deyə bilərik. Yəni müəllim pedaqoji situasiyaları dərk eləyir. Başa düşür ki, situasiya baş verəndə nə etmək lazımdır. Və məsələyə obyektiv yanaşır və bu bacarıq əsasında da məhz həmin problemi həll eləyə bilir. Ona görə doğru cavab E variantıdır. Burada niyə olmaz? Deyir, problem həll etmə, qərar qəbul etmə bacarığını formalaşdırır şagirddə. Nə aidiyyəti var? Zəruri olan istisna olmaqla müəllim peşə vəzifəsinin icrası ilə bağlı olan informasiya məxfiliyini qoruyur. Nəyə məxfiliyini qoruyur ki burada? Belə bir situasiya yoxdur axı. Müəllim sinifdə sağlam psixososial mühit yaradır ki, bu da onun çalışdığı təhsil müəssisəsinə etibarlığını. Axı burada müəllimin təhsil müəssisəsinə etibarlığından və s. danışmır. Sonra bu tip situasiya ondan xəbər verir ki, müəllim sinifdəki şagirdlərin fikir və düşüncələrinə hörmətlə yanaşır. Yəni D variantından da bura aidiyyəti yoxdur. Cavab burada bir dənə qalır. E variantı. Gəldi 18-ə. Əvvəllər həmişə evin divarlarını boyayan uşaq artıq evin divarlarını boyamır. Çünki valideynin onu cəzalandıracağını bilir. Bu xüsusiyyət şəxsiyyətdə xarakter formalaşmasında hansı mərhələdə özünü göstərir? Özünə yönəlmədə belə bir nümunə deyəcəm. Özünə yönəlmədə uşaq qaydaları bilir, qaydalara əməl eləmir. Özünü məmnun etməyə çalışır. Yəni qaydaya əməl etməmə etmir. Düşünür ki, əsas mənim fikrimdir də. Amma əməyə ayaqlaşmaysa qaydaya əməl eləyir. Eləməsə onu cəza gözləyəcəyindən xəbərdardır. Bir növ desək, tərt və cəziyə uyğunlaşır. Bax, bu situasiya eyni zamanda bu əmələrlə ayaqlaşma dövrünə uyğundur. Cavabımız olacaq D variantı. 19. Voleybol komandasının kapitanı olan Vüsal digər yoldaşları ilə tez-tez münaqişə yaşayır, onları təhqir edir. Bunu görən idman müəllimi kapitan vəzifəsini Vüsaldan alır və Skinner nəzəriyyəsinə görə müəllim aşağıdakı hansından istifadə eləmiş olur. Deməli, burada uşaq pis davranış nümayiş elətdirirsə, bunu cəzalandırırıq və onun kapitan vəzifəsini ondan alır. Əlinə nəyəsə alırsa, negativ tərəfi də bu. Davranış da pis olduğuna görə cəzalandırma olur. Onda cavabımız nə qalır? Negativ və cəzalandırma cavab C variantı olacaq. Sual 20. Valideynlə pozitiv əsaslı münasibət qurmaq üçün müəllimin aşağıdakılardan hansını etsə, o zaman bu effektiv sayılır. Şagirdin mənfi davranışlarını valideynindən gizlətmək. Yox, olmaz. Ümumiyyətlə, müsbət davranışında, mənfi davranışında demək bölüşmək olar. Valideynlə empatiya qura bildiyini göstərmək. Həqiqətən empatiya qurmaq, valideyni anladığımızı göstərmək kimi strategiyalar valideynlə pozitiv münasibətdə var. Düzdür bu fikir. Sonra şagirdlərin mənfi davranışlarını xəbər bültenlərində yazmaq. Xəbər bülteninə çox valideyn baxa bilər. Ona görə biz olmaz, biz onların mənfi tərəflərini belə desək, digər valideynlərin içərisində kompetensiallığı pozmuş hesab olunaraq olmaz. Kompetensial davranmamaq, davranmaq lazımdır. Bu da səhvdir. Bir də valideynləri sinif fəaliyyətinə daxil etməmək. Bu da səhv fikirdir. Valideyn sinif fəaliyyətinə cəlb eləmək, müəllim şagird münasibətlərinin yaxşılaşdırılmasına imkan yarada bilər. Bu doğru fikir olacaq. Cavabımız orada, daha sonra yanlış fikir olacaq. Cavabımız bir dənə burada hansıdır? Cavabımız bir dənə burada məhz B variantında empatiya qurmaqla bağlı olan variantdır. Cavab B-dir.
Bu qədər yoldaşlar, növbəti sınaqda görüşərik. Sağ olun.